bayramı. Her gün sizinle şok kalmadan maraklı konarlar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekstresi burada seslenen tam samimiydi. Bizim sohbetler. Hatırlar buradadırlar. Bilirəm də dostumuz gəlib burada. Əl çəkir, bilirəm. Aha. Adam yer olur. Adam çox istədiyi adamı görəndə onun keyfi əhvalı yaxşı olur. Çox istəmədiyin adamı görəndə adam doğrudan qanı qaralır ki, ayda bunu yenə gördüm mən. Yenə mən bunu gördüm. Yəni belə olur. Amma çox istədiyin insanı görəndə Könül xanım Xəstiyeva mənə bu yaxınlarda bir zəng edib bir söz dedi. Dedi Sandro, məsafələr ki var, o məsafələr boş şeylərdir. Sən bir insanı çox istəyirsənsə, deməli elə onunla bir yerdəsən, onunla bir yerdə qalırsan, onunla bir yerdə yeyib içirsən, onunla bir yerdə dərdləşirsən. O istəyir okeanın o tayında olsun, sən okeanın bu tayında ol, fərqi yoxdur, sadəcə məsafələrdir. Əsas odur, ürəklə bir yerdə ol. Ona görə də bilirəm ki, hamımızın üzvümüz gülür və çox istədiyimiz o xanım buradadır. Özüm qəsdən bugün onu çağırmışam bura. Belə, xoş gördük əziz tamaşaçılarımız. Sizlərlə də bir salamlaşım. Əhval-ruhiyyəm çox yaxşıdır. Düşünürəm ki, sizin də əhval-ruhiyyəniz yaxşı olacaq. Birazdan maraqlı qonaqlarım var, bura dəvət edəcəm. Amma təşəkkürlərimi edim, geyimim nətərdir. Deməli, geyimim Zozandandır. 050-055-302-17-17 əlaqə telefonlarıdır Zozan kişi geyimlərindən. Saç düzümümə görə karizmada çalışan Miriyə təşəkkür bildirəcəm. Çox sağ olsun, əli qolu var olsun. Elə bildirməyəcəm. Bunlar,
sizin yanınıza qar qardaş. Allah qarqa bala çıxartmaz. Hörmətli tamaşaçılarımız, proqramımıza Ulduz 11-15 real qiymət mədəni xidmət göstəricisi olan ən ucuz sizi mənzil başına çatdıran taksilərin, o cümlədən divarlarınızı gözəlləşdirən kağız deyil, tərkibi 99% ipək liflərdən, barama ipəyinin liflərindən və kleydən ibarət olan silk plastirin, maye divar örtüklərinin, o cümlədən dadından, lezzetinden doyulmayan, hediyeleri elden yere koyulmayan rekord məhsullarının ve evlerinizi gözelleştiren, gözümüzü kamaştıran Gold Cotton Brilliant Tül Mərkəzinin sponsorluğu ile programımıza bakırsınız. Sponsorlarımızın her birine teşekkür ve yeni sponsorlarımıza artık belə deyək də, hazırda dayınız var, onlar da katılacaklar ve onları da karşılamağa hazırız. Neler gelir neler. Qonaqlarımı dəvət etmədən öncə SMS nömrəmizi xatırladıram. 8872 Azərbaycanımızın bütün regionlarından aktivdir əziz tamaşaçılar. Azərsel müştəriləri oraya yazsınlar, göndərsinlər. Amma digər tamaşaçılarımız, ölkəmizin sərhədlərindən kənarda olan tamaşaçılarımız, onlar bizə bax bu aşağıda gördükləri nömrələrlə yaza bilərlər. İnstagramda da aktivik onlayn-ıq. Birazdan sonra online olacaq. Samir Bayramlı DTV. Oradan da şərhlərinizi gözləyirəm. Çünki şəkillər paylaşacağım. Sıra yeriləyim. Aha. Yeriləyirəm burada. Yeməli şeylər var onlara. Dəvət eləmək istəyirəm ilk olaraq musiqili teatrın aktrisası, Azərbaycanımızın əməkdar artisti və Rəsmiyyə xanım Nur Məmmədova. Buyursun. Rəsmiyyə xanım, xoş gördük sizi. Yine alışıb yanırsın kız. Mən həmişə olduğu kimi. Yaxıb yandırırsın kız. Necəsiz, nətəsiz? Sağ ol, sən necəsən? Çox sağ ol Samir. Yaxşı sən. Dəvət elədin. Gözəlləşmisən. Gözəl gününüz olsun. Klipdə də keçdə patlatmısan danışacağım. Bu barədə Rəhman Cəbrailinin klipində həqiqətən havaldır sizə. Çox sağ ol. Və dəvət eləyəcəm, bura, ora dəvət eləyəcəm. Rəsmiyyə xanım, siz biraz yaxın gəlin. Çünki burada sizin yanımızda bir gözəl xanım da olacaq. O ortaya, mən həmişə bir xanım var, ona aparıb oturduram. Söhbət kimdən gedir? Çünki o birisi Rəsmiyyəni qıraqda oturduracağım. Bizim çox hörmətli jurnalistimiz Ceyran xanımdan gedir. Ay Ceyran, hanı budan istiyotu, duzu? Necəsən, nə var, nə yox Ceyran xanım? Yaxşısan? Lap yaxşısan, yoxsa yaxşısan? Lap yaxşı. Sizi görəndə ürəyim açılır da, dağa dönür. Ceyranın bir oynamağı var. Oynamaq istəməyən də oynamaq istəyir. Yaxınlarda biz Şəmkirdə sağ olsun, Allah razı olsun, bir məclis var idi. Orada elə Ceyran xanım da qonaq idi. Bir gözəl oynuyor. Ay, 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 ay. Arzu tutmaq istəyir. Nə arzuların varsa tut. Nə arzuların varsa tut. Çünki jurnalist Rəsmiyyə xanımı çağıracağım bura. Rəsmiyyə xanım, gəlin. Necəsən, nə var, nə yox, Rəsmiyyə xanım? Yaxşıyam. Yaxşısan? Hamısı belə yaxşı gördüm. Deyəsən, yaxşı istirahat eləmişsiniz. Şükür Allaha. İstirahat yaxşı keçir. Hara getdin, Antalya'dan? Yox, getmədim, düzü bu, Azərbaycan. Yaxşı adamlarımıza buyurmuşdur. Yürümüşdüm, alınmadı. Neyse, anam biraz xəstəydi ona görə. Anaya görə getmədim. Allah şəfasını versin. Sağ olun, sağ olun. Və dəvət eləmək istəyirəm bura. Nəğməli qonağımızı hələ ki ifası ilə yox. O mənim ürəyimdir. O mənim ürəyimdir. Mədinə var da, yəni Mədinə. O bir dənədir. Bax, Mədinə xanım, xoşum gəlir belə prinsipial insan olur. Bir nöqtəni hədəf alır və sona qədər gedir orada. Görün, burada nələr olacaq, nələr yaşanacaq. Ümumiyyətən, hər bir məsələdə tez qərar verməyi sevmir. Mən çox bəyənirəm bu xislətli insanları. Bir də mənim bir müğənnilərdən kimsə o xasiyyətdədir. Anidən qərar vermir.
belə çözəliyir, çözəliyir, ən sonda qərar verir və qol çəkir. Xoşum gəlir o xarakterli insanlardan. Məktəbdir də o, özü məktəbdir, bir akademiyadır. Həyat... yoxdur, həqiqətən, o, yox, yox, bu bilirsən. Mədinə gələcək bura. Gəlsin, mənim gözəl dostum. Mən yaxşıyam, sən necəsən? Ay, gözəldir. Hər kəsi. Necəsəsən? Gör, nə qəşən yazıb. Dünya TV Samir. Mədinə... Hə, sən çəkirsən. Dünya TV Samir. Maraqlıdır. Xoşum gəldi. Hə, dəqiq. Keçən evvel Mədinə xanım mənə bir dənə tort pişirdirib. Mədinə xanım, əyləş. Xoş gəlmişsən. Tort bir sizdən boyda idi, bax, tavacaq bu boyda. Amma o qədər tatlı, o qədər maraqlı. Çox tatlı idi, dadı onun damağından qalır. Tardı idi o. Ondan yenə gəldi. Necəsiniz, nə var nə yox, Mədinə xanım? Əla. Bugün xanımları yığmışam da bura, elə bir gözəllik müsabiqəsidir. Bilirsən də, neynirsən də, bilirsən də, neynirsən. Dedim, burdan bir qeybətdaşağım. Təzə gəlmişəm, Rusiyadan gələndən sonra... Hələ qeybətdaşmamışsan. Üçüncü efirimdir, amma heç birisi getməyib belə efirə. Bak, canlı olaraq buradayım ilk dəfə. Doğrudan? Valla. Onlar çəkilişləndir, hə? Onlar çəkilişləndir. İnşallah, inşallah gedər. Xoş gəlmişsiniz hamınız. Çox sevindim, mən əziz dostlarım, bir arada görmək mənim üçün çox xoşdur sizləri. Və bugün studiyamızda olmağımız mənim üçün çox önəmlidir. Çünki yaddan çıxartmaq istəmirəm. Bax, elə insanlar var ki, deyim, Samir, nə oldu elə həmşə Rəsmiyyə xanımızı çağırsan, ya, aktrisa yoxdur ki, bəyəm. O qədər aktrisa var mı? Deyim, o mənim dostumdur, çox istəyirəm onu. Onunla mənə rahatdır. Və yaxud Azərbaycanda jurnalist yoxdur, bəyəm. Adam, bilirsiniz, siz məndən daha yaxşı bilərsiniz. Vaxt, zaman insanın insanlığını insana göstərir. Sən kim kimdir, kim nədir, həqiqətən, yəni yaxşı dostları əlimizin içində vaxt belə qoruyub saxlamalıyıq. Hə, saxlamalıyıq. Həqiqətən, Ceylan xanım, həyat çox qısadır, ömür çox etibarsızdır. Yaxşı dostları ovcumuzun içində saxlamalıyıq. Yəni, veriliş xatirinə, nəyinsə xatirinə, efir xatirinə yox. Elə gözəl münasibətin xatirinə saxlamalıyıq. Amma pislərdə, pislərdə elə itirməliyik ki, həyatımızdan. Allah, heç bizi itirməliyik ki, onlar özlərini itirirlər. Özləri özlərini itirirlər, biz itirmir yolları. Elə itirməliyik ki, ümumiyyətən o insanların izi tozu qalmasın həyatımızda. Yəni, belə deyim də, heç yaddaşımızda adları belə qalmasın. Format eləmək lazımdır. Yəni, amma yaxşıları qorumaq lazımdır, əsəm əsaslar. Sizlər də verə olun, etibarlı olun. Mən demirəm etibarsızsız. Etibarlı dostlarınızın qədrini bilin, qiymətini bilin. Onları sadəcə qoruyun, bircə onu söylürəm. Amma etibarsızları, pisləri ətrafınızdan uzaqlaşdırın, geçsin. Bax, biz bunlardan danışacaq bugünləri. Məncə, mövzumuz etibarlı, etibarsız insanlardır. Biz onları necə tanıyaq, biz onları necə bilək. Bəli, bax, bu mövzuda bugün danışacaq. SMS nömrələrimizi də bilirsiniz, amma Mədinə xanımın bir ifamız olsun. Ondan sonra biz başlayaq. Nə başlayaq? Buyur, Mədinə xanım. Gələcək. Bu sonmuş. Bəli, və bu sondur. Yekunda bu sondur və sizin əməkdaşlarınızdan elə xanım Aliyeva sözlərini yazıb. O da bizim jurnalistimizdir. Gəlsin. Nə gözəl, eşidək. Aha, mahnılarımız hazırlanır, Mədinə xanım. İndi... Aparıcılıq eləyək hələ ki. O etibarsızlardan nə danışırdım? Ha, etibarsızlardan... Etibarsızlardan o qədər böyük... Vəfasızlardan. Həqiqətən, etibarsızlar... Yox, vəfasız demək, onlar etibarsızdan nə vəfa, nə şey... Onlarda məsələn içində yoxdur. Belə, buyur, Mədinə xanım. Thank you.
başladı bitti. Bütün sevincim seninle gitti. Gözümden eksin bir anda itti. Bu sonmuş. Sendime tapıp itirdim seni. Ömür tek sona yetirdim seni. Gözyaşlarıyla bitirdim seni. Bu sonmuş. Sen kalbimin titrek sesi. Sen filmin bitmez hissesi. Sevgi can verir son nefes. Olmuş, bu sonmuş. Sen kalbimin titrek sesi. Sen filmin bitmez hissesi. Sevgi can verir son nefes. Bu sonmuş. Ben susup gideceğim. Bu sonmuş. Yürek kırıldı daha barışmaz. Yürek akılla daha yarışmaz. Ucuz sevgi bana hiç yaraşmaz. Bu sonmuş. Sen kalbimin titrek sesi. Sen filmin bitmez hissesi. Sevgi can verir son nefes. Bu sonmuş, bu sonmuş. Sındım oldum paramparça. Rehmin varsa beni asca. Daha sen bakma dalımca. Bu sondu. Teşekkürler. Medine Hanım gitme. Bir dene buraya gel zahmet olmasa. Buranı okuma. Buranı okuma. Buranı okuma. Sadece bir dene bunu oku. Bak. Yüreğinde oku. Bu benim yazımdı. Vesselam. Yani bunu gördün. Vesselam. Buyur eyleş. Sondu. Aha, artık başlayıp neyse. Kıskanınlar çatlasın ya. Başlayıp. Artık başlayıp. İşler başlayıp. Bir tane hanım, bir Samir. Aha. Yavaş. Çok sağ olun. Hizmetimizi bildirerek de. Teşekkür elbette. Ederim. Elbette. Bugün ad günü olan bazı insanlar var. Onlara deyirəm ki, Mədinə xanım bu mahnısı sizə şamil olmuş. Sondu her şeyin sonudur. Ay Allah. Her şey sondu. Gör mahnının necə ifası məhz sizin... Ha. Belə deyə, ultimatumdan bir... Hə də, üst-üstə düşdü. Hə, yəni mən, elə bil ki, mən, Mədinə xanım mənim dilimdən deyirdi o sözləri. Doğrudan. Bəli. Aha. Nesmin xanım, yalan fikirə getdin. Mən deyərdim, nə bilim, kimlər üçün sondur, kimlər üçün başlanğıcdır.
Yok, mahnı kimler sünse sonuydu, o da çattı yerine. Çattı yerine. Çattı da. Aha. Esasıdır ki çatsın yerine. Resmi Hanım, haralarda oldun bu yay müddətində? Qoy soruşum da sizden. Ceylan təxmini bilirəm haralarda olub. Haralarda? Mən İstanbul'da oldum. Hı-hı. İran İslam Respublikasında oldum. Təbriz şəhərində. Bir de öz doğma yurdumda oldum. Ama orada az qaldım. Zaqatala Balakən. Bəli, Zaqatalıdır. Az qaldım. Çox az qaldım. Daha söz verdim ki, yayda getməyəcəm ora. Çox isti olur. Gündüzlər. Gündüzlər çox isti olur. Həm də birisi, dözümüm yoxdur. Bağlayan heç nə qalmıyor. Yox. Ona görə həqiqətən də, bağlayan. Ona görə də düzdür, bacılarım var, yaxın qohumlarımız var, amma orada anam atam yoxdur. Ata yurdunda bir yenidə az qaldım, biraz. Kim qalır atanızın evində? Atam yurdu, bacım, ortancıl bacım qalır orada. Yoldaşı, oğlu. Rahat yatıb dura bilirsiniz orada Rəsmiyə xanım. O ata evində mən yatmıram ki, neçə illərdir. Anam rəhmətli gedəndə mən o yurtda yatmıram. Bacım gildə oluram, bacım qızı gildə oluram. Orada qalmıram. Ora məni bağlayan bir şey yoxdur. Yəqin qala bilmir də. Qala bilmir. Orada heç Könül xanım Məxəsiyevada keçən dəfə belə bir məsələ danışdı. Məhtər qaldım, durdum bir olur. Hətta əmim oğlu mənə zəng elədi ki, artıq neçə dəfə gedəndə bacım qızı gildə qalıram. Orada çox rahat oluram da, çox həddindən artıq rahatdır. Həm qonaqpərvərdilər, çox yaxşı. Yanımda hətta işçilərimiz də getmişdi, 9 nəfər getmişdi. Onlar da gözəl qarşıladılar, sağ olsun. Buradan öz bacım qızına təşəkkür edirəm. Yəni, mənə görə, öz adına görə çox gözəl qarşıladı. Yəni ki, oradan əmim oğlu zəng elib ki, mənə bacı deyə müraciət edir. Ay, Rəsmi bacı, artıq deyirsən, ata yurdun o tərəf yəni sayılır da, yəni ata yurdunda yəni qalmırsan. Deyirəm ki, ata yurdunda mənim bağlayacaq bir şey yoxdur da, əmim gildə var. Təsadüfən onlarda da qalıram, amma ata yurdunda heç qalmıram. Allah bütün valideynlərə can sağ olsun. Amin. Ölənlərə də Allah rəhmət eləsin. Mən Rəsmiyə xanımla fərqli olaraq, əgər mənim ata yurdum olsaydı bugünkü gün, mən orada qalardım ki, bəlkə ruhlar orada daha çox olur, adam ünsiyyət qurardı. Səbəbləri var. Yəni, mən keçmişi, bəlkə keçmişə bağlı olduğum üçün belədir məndə. Mən ancaq belə istəyərdim. Gözləyərdim ki, bəlkə gələcək. Bəlkə kimsə gələcək. Uca keçmişə, o dərə, o keçmişə, o əzizdə. Amma başqa keçmişlər uca fisi. Hə, yox, onlar qıtarır. Deyildi fisi. Deyildi. Deyir, gedir. Tamam, kövrətmək istəmirəm sizi. Bəli. Deməli, bizim çox gözəl şairəmiz, mən çox istəyirəm bu xanımı, xanım sevəri. Mən buradan salamlayıram, işlərində uğurlar arzulayıram, hər birinizə salamlar çatdırır Mədinə xanım. Və bütün qonaqlarımızın hər birinə ayrı-ayrılıqda. Sonra Gülafət xanım bizə Türkiyədən SMS yazıb göndərib. Təşəkkür edirəm Gülafət xanıma. Həmişə kimi diqqətən kənarda saxlamır. Rəhman Cəbrayılı qarmon ifadçısı. O da salamlayır hamınızı. Rəhmat çox istedadlı musiqiçidir. Çox həddindən artıq. Çox gözəl ifadçı. Bir gün demək olar ki, Rəhmanın necə olduysa bütün onun çıxışlarına baxdım internetdə. Ancaq ona baxdım. Çox xoş. Bilirsiniz nəyə görə? Bir jurnalist kimi. Ləkin bir sənət adamı insanın diqqətini çəkəndə... Mədinə xanım, istəyirsən onu araşdırmağa, yəni başqa ifalarına da baxarsan, necən həyat tərzinə baxarsan, adamın diqqətini çəkəndə, artıq maraqlı olur sənə ki, qoy tanıyım bunu. Biri var belə, çox möhtəşəm klip alınmışdı, mən buradan Sənana da təşəkkür edirəm, quruluşçu rejissoru idi, Rəsmiyyə xanım oynamışdı, Nahid oynamışdı, sonra... Orada əziyyəti keçənlər, mən də oynadım klipdə, mənim yerlərim Bakıda çəkildi, sizin yerləriniz... Şamaxıda, Qobustanda. O, hansı kəndində çəkildiniz? Kəndi idi, yadımdan çıxdı adı. Qəribi bir adı var idi. Kəndin adı? Hə. İnteresin adı var, heç eşitməmişdim o kəndin adını. Yadımdan çıxdı. Balaca bir kənddi. Kəndin bir köyünə kəndi. Nə verdi idi? Ərəb şah verdilər. Yox. Nə verdi idi? Pul verdilər deyildi. Qəribi bir adı var. Hədiyə verdilər. Ay, özü soruşmuşdum, yadımda idi. Aha, Rəhmanın yadından düşdə, yazar bizə. Hə, Rəhman yazsın. Aha, Rəhman yazar bizə. Tamaşaçılarımız SMS Məhəmməd Rəzai Əhər şəhərindən bizə yazır, göndərir.
Mehmet çok sağ ol. Şekiller de çekip gönderir kardeşimiz. Bayağıdan verilişten şekiller çekir. Mehmet teşekkür ederim sana. Eher'den yazır. Bugün bize Medine Hanım'dan bir mahnı isteyerek. Aha. Ulyanovski şehrinden Habibe adlı bir izleyicimiz yazır gönderir. Bütün qonaqlara salamlar çatdırır. Aksafadan 61-49 nömrəsindən, 72-43 nömrəsindən, başqa bir nömrədən. Anar da yazan sizə 85-34 nömrəsindən, 19-74 Şabrandan yazır, bizə göndərir. Eleonora bizə yazır, göndərir. Əziz qonaqlar, Samir, salamlar. Nə yazır? Sənin kimi çox gözəl insansan. Volqaqraddan yazır, göndərir. Yekəxana kəndi. Yekəxana kəndi, ha, gəşək. Kəndi, mən verdim. Sən bu da verdin. Nə verdin? Yekəxana kəndi. Rəhman yazır. Yazır ki, Yekəxana kəndi. Mən də eşitməmişəm. Gəşək. Çox qəribə bir kəndidir, ucqar. Amma insanları çox... Yekəxana kəndi. Mehriban səmimi. Bəli. Çox gözəl qarşıladılar bizi. İnsanları Yekəxana deyil onlar. Sadədir, deməli Yekəxana. Orada böyük nəsə olub. O mənada yekə xana deyib, bəkə... Böyük bir orada tikinti olub haçansa, böyük yekə xana onu deyirlər. Böyük nəsə olub haçansa olub. Mən onu keçəndə soruşmuşdum ki, bu yekə xana. Yoxsa insanların yekə xanalığı deyil. Demək, Sankt-Peterburqdan Raya xanım salamlarını çatdır. Yazır, Mədişkan nə gözəlləşib, işıq saçır. Peterburqda? Sankt-Peterburqdan. Sankt-Peterburqa salamlar. Orada əzizlərim çoxdur mənim. Gərək rus dilində bir mahnı ifa edeyim mütləq onlar üçün. Samir, mənim bir rəfiqəm var. Deyir ki, mən hər dəfə yazıram, Samir mənim deyir mesajlarımı oxumur. Haradan yazır? Sumqayıtda yaşayır. Allah göydən bax. Burada. Deyir ki, Samir deyir mənim. Yox, belə şikayətlər çoxdur. Hə, deyir, niyə oxumur? Nasosun, hadisənin aladın Tağıq qəsəbəsindən Məryəm xanım var. Deyir, qadan alım, zəhdə vururam, yazdırıram qızıma da gedib ora çatmır. Çatsa da oxumurlar. Deyirəm, mesajlar. Deyirəm, o SMS çox olur ona görə. Salamlıyorum. Nə qədər çox istəyirəm. Onlar mən nə qədər istəyir. Mən 12 qatı çox istəyirəm onların. Sadəcə olaraq SMS-lər həddindən artıq çox olur. Yəni təsəvvürünüzə gətirin ki, mən 80 min, 90 min, 70 min SMS-i burada dayanmadan oxuyuram. Bəs qonaqlarımız, bəs ifalar, bəs reklamlar. Yəni mənim yerimə özünüzə qoyun. Fikirləşin ki, mən olsaydım neyini yərdim. Onda haqq qazandıracaqsınız. Və elə Türkün misalə əlimi qoyuram üstünə, hansı SMS gəldi oxuyuram. Heç baxmıram ki, orada mənim əzizim yazıb. Və yaxud mən istəyən yazıb, istəməyən yazıb, yəni o şəkildə oxuyuram, yəni səmimiyyətimə inanın. Nə yazırlar bizə? Mədinə xanıma, gözəl xanımlarımızın hər birinə salamlar. Tver vilayətindən 91-71 nömrəsindən yazırlar. Hər kəsə. Tverdən bizə çox yazırlar. Sabirabaddan Lətafət yazır, göndərir. Çox sevirəm bu proqramı. Çox sağ ol Lətafət xanım. İsfahandan yazıb göndərən izləyicimiz var bizə. 81-51 nömrəsindən, 66-26 nömrəsindən bizə yazırlar, göndərirlər. Özbəkistandan, Səmərqənd şəhərindən salamlayırıq, izləyirik sizi. Tamam. 66-49 nömrəsindən Mədinə xanımı çox sevirəm. Əliyağa yazır, göndərir. Zeynalabdin Tağıyev qəsəbəsindən. Sağ olsun. Belə. Allah da sizi sevsin, heç nə demirik. Heç nə demirik. Deməli, mənim qardaşım Çingiz Kazandan bizi izləyir. Mən də oradan qardaşımdır. Onu da mən buradan salamlayıram. Anasını, ailəsini, gözəl balasını. İnşallah Çingiz, sən o məsafələr boş şeydir. Biz də salamlayıram. İnşallah balavın toyunda gələk İsmailiyə. Baxmışdır. Amin. Dostlarımızla. Öpürəm səni. Reklamlara ayrılırıq, əziz tamaşaçılarımız. Reklamlarımızın vaxtıdır. Reklamlardan sonra etibarlı və etibarsız. O güvəndiyimiz güvənə bilmədiyimiz dostlardan, yoldaşlardan güvəndiyimiz və inandığımız insanlardan danışacağıq. Siz də fikirlərinizi yazın. Reklamlar efirimizdə. Oh.
yer. Min könül verim sana. Hasret küleği. Bir haber getir bana. Hasret küleği. Arazın o tayından Maraga'dan Zencan'dan Başı karlı Sabalan'dan Hüseyinoğlu Şehriyar'dan Bir haber getir bana Hesret küleği Min könül verim sana Hasret küleği Bir haber getir bana Hasret küleği Gömrü göğüşe mahalından Kara kilse Allavardan Dereleyezden Ağrı dağdan El eskerden Alıdan Bir haber getir bana Hesret küleği Hasret küleği Bir haber getir bana Hasret küleği Hecari'den, Murov'dan Fizuli'den, Zengilan'dan Hocalı'nın ahuzarından Naltaba'nın mezarından Bir haber getir bana Hasret küleği Hasret küleği Çok teşekkürler, çok teşekkürler, çok teşekkürler. Biraz insanları kövrəltsə də mən bunu hər zaman oxuyuram. Buna mən bir əsər kimi yanaşıram. Həqiqətən elə əsərdir. Sədiyə təşəkkürümü bildirirəm. Sədi tin uşaqları. Sədrəddin. Hə, Sədrəddin. Mən ona elə əzizimdir deyə Sədi deyirəm. Hər dəfə də çox təşəkkürümü bildirirəm ki, bu əsərdə məhz mənim səsimi gördü. Və mən bu mahnını ifa etdim, bəyənildi də. Uğurlar tin uşaqlarına. Sizin komanda Rasimin, Müşviqin çox sevdiyi bir mahnılar. Hamımızın çox sevdiyimiz. Ona görə... Təşəkkür edirik, Mədnə xanım. Çox sağ olun. Aha. Bugünləri Səmaya xanımın nəvəsinin kiçik toyuymuş. Nəvəsi Səmaya, anası Sədaqət, babası Eliyar... Bu təbriklərə qoşulurlar. Əlbəttə ki, biz də kollektiv olaraq bu təbriklərə qoşuluruq, təbrik edirik.
Təbrik edirik. Böyük bala olsun. İnşallah yaşının üstünə yaş gəlsin. Bizlər də yanında olaq. Və həmkarım Əmrə xatunla təbrik edirəm. Çünki yaxın günlərdə ondan da bir şad xəbərlə onu çatlasın olacaq. Aha. Sən Əminə mənə deyir ki, deyir Samir, o qədər yalan danışırsan ki. Sənə inanmırlar artıq. Yox, yox. Bu mövzuda Əminə xatırı həmişə deyirdim. Deyirdim, mən toyun açandı, nə bilim, filan şey açandı. O da deyir, nə toy, nə toy. Axırı yalan oldu gerçək. Artıq ayın 14-də möhtəşəm bir toy olacaq. Əminə sevərlərin hamısı gələ bilərlər. Bizi sevənlər də, ümumiyyətlə. Dünya sivini sevənlər, bu kollektivi sevənlər, mən düşünürəm, hamı orada olacaq. Hamısı oradayıq. Yəni, mən də çalışmışam elə biləm bugündə toyu. Çünki... Elə də yoxdur. Valla, elə bilmişəm bugündür. Bacım, mən deyir, ağa qarşı, sən deyir, o günlər axı dedin, ayın 14-ü olmalıdır, 13-ü yoxsa 14-ü. Sonra bildim ki, ya, bugün deyir və bugün də baxdım ki, bu sabahdadır. Dedim, yox, bu hələ ərə gedən oxşamır. Hələ var, bir həftə var. Belə, kimdən başlayaq, o tərəfdən başlayaq. Rəsmi xanım, etibarlı dostlarımı çox da etibarsız. Ümumiyyətlə, hələ seçim eləməmcə etibarlı, etibarsız, amma ki, nə bilim, etibarsız insanlar mənim həyatımda yeri yoxdur etibarsız insanların. Yox, olub mu etibarsız olsa? Olub, əlbəttə olub, həyatda yaşayırıq hər insan. Nə qədər sürəsi olub, nə qədər zaman olub? Yer yurdu ayırmışsınız ona. Bilsiz, fərq bundadır ki, etibarsız insanları silirsən, format eləyirsən, öncə də kompüterdən silirsən, bir də təzədən qayıdırlar. Çünki etibar gördüyü insanlarda öz... Əl çəkmək istəmirlər. Əl çəkmirlər, bəli. Gedirlər, gəzirlər, axtarırlar. Yenidən, bəli, yenidən qayıdırlar. Demək ki... Amma alınmır yenidən qayıdandan sonra. Əlbəttə alınmır. Sən bu insana, sən necə, başım çıxmır ki, belə biraz, bilsiz necə, gərək biraz ağıldan kəm olasan ki, bir də təzədən onu qəbul eləyəsən də. Silirsən, silirsən. Jurnalist rəsmiyyənin yanaşması idi. Ceylan. Deməli, rəsmə xanım deyir ki, ağılsız olasan ki, kimisə... O, Həzrət Əli deyir ki, birinci dəfə mənə aldanana lənət, ikinci dəfə aldanıramsa mənə lənət. Bu, başqa bir şeydir. Ancaq belə bir, necə deyim, yanaşmada var ki, insanlar var ki, gəlir gözünə girir adamın, qəlbinə girir, özünü istədir, belə... Necə deyim, güya ki, səni atanı əvəz eləyir, ananı əvəz eləyir, bacı, qardaş, dost, hamını bu insan özündə formalaşdırır da ki, sənin üçün mən buyam. Amma müəyyən vaxtdan görsən ki, onun yalanları, onun saxtakarlıqları, onun, yəni, yalan da, birinci növbədə yalan. Yalan insanı qırdığı kimi həyatda heçinə qırmır. Və qırılırsan da o insanla, gedir bir... 3 ay, 5 ay, 2 aydan sonra yenə gəlir ki, yenə mənə. O insan öz-özünə dəyər verməyib qayıdırsa, deməli, o insanın özündə dəyər yoxdur. Dəyərin olsan, qayıtmazsan. Qayıdıb, gəlib, bir də yalvarmazsan. Bu şeylər sənə aiddir ki, mən bunu deyirəm. Belə ünvanlı oldu. Ünvanlı oldu. Deyirsən, çox gedib qayıdıb, hə, Ceydan? Belədir də bizə. Neçə dəfə gedib qayıdıb, sən mənim canım? Deyə bilmərəm. Elə Yəni, qayıdanda da mən... Demə sən çox sevgi qayıdır da, bəlkə də. Yox, mən elə sizə qəbul eləmirəm, elə münasibəti mən qəbul eləmək istəmirəm də. İnsan ya, mən deyirəm, çox rənglər var əlavanlığı sevən adamım. Ancaq həyatda münasibətdə iki rəng var, ya ağ, ya qara. Ya varsan, ya yoxsan. Yəni, o üzr istəyirəm bu ifədəmə görə, yola vermək mənə aid deyil. Kiminsə mal alamaq mənə aid deyil. İstəyir qadın olsun, istəyir kişi olsun, istəyir övladım olsun, kim olur olsun. Mal alamaq söhbəti yoxdur. Mən deyirəm, ya yaxşı övladı olacaqsan, ya da ki, mənim gözümdə yoxsan. Bax, iki rəng var da həyatda. Dostluqda da budur, yoldaşlıqda da. Məsələn, rəfiqələrdə belə bir şey var ki, qadınlar var ki, dost deyirsən, rəfiqə deyirsən də. Ancaq baxırsan ki... Çoxu deyir qıskançlıqdır, mən qadın-qadın qıskanmanı ümumiyyətlə qəbul eləyə bilmirəm. Mənim üçün çatmayan bir şeydir. Qadın-qadın necə qıskana bilər? Hə, o paxıllığı qıskançlıq adı qoyurlar. Paxıllıqdır o. Qıskançlıq demək olmaz. Yəni, insan gərək paxıl olmaya. Rəqabət deyirlər, bəzən deyir rəqabət. Yaxşı, sağlam rəqabət ola bilər ki, məsələn, yazılarda...
məsələn, yaxşı çıxışlar olsun, bu şeylərdə ola bilər. Ancaq belə səmimi münasibətlərdə mən o şeylərə qəbul edə bilmirəm. Qəbul edə bilmirsiniz. Rəsmiyyə xanımın fikirləri necədir? Rəsmiyyə xanım, etibarlı dostlarınız, bu sualı bir də konkret ünvanlayıram. Sizdən istifadə edən və yaxud bəli, özünü başqa cür göstərib, axırda maskası cırılıb, altından başqa şey çıxan bir də dostlarınız olub? Çox. Olub, hamısı gedib. Hamısı gedib? Hamısı gedib. Məsələn, adam tanıyan xanımsınız, Rəsmiyyə xanım. İnsan tanıyansınız. Bəli. Təsadüf hallarda yanılıram mən. İnsan deyir ki, o danışır, inanırsan, nəsə bir iş göstərir, ona inanırsan. Sonra bir zaman keçdikcə artıq, yəni ki, bayaq Ceyran xanım dedi, görürsə o deyil. Ona görə də gedirlər, qayıdırlar, amma qaydanda, yəni əvvəlki insan, o olmur. Artıq o ürəyində bilirsən ki, bu insan deyir, o ilanı deyir, başını deyir, əzirsən, deyir, bir dəfə deyir, ilan ilandır da, elə də, nə qədər də olmasa. Amma etibarsızlıq, yəni ki, ilan kərtənkələrdən zəhər alır. O, tüsüz. Kərtənkələlər bizə zəhər verir, sonra bizi ilana çevirir. O verdiyi zəhərlə də özlərini sancırır. Samir, mən, yəni neçə illərdə, yəni ki, dostluqda, hər bir mənada da, yəni mənim özüm kimi etibarlı insan görmədim. Mən onların üzlərinə deyirəm ki, yəni ki, siz axı mənim kimi niyə olmursunuz? Yəni, özümü tərifləmirəm, çox səmimi deyirəm, səmimi etiraf edirəm, həqiqətən də. Mən bilirəm, siz yaxşı dostsunuz. Mən dostluğa, yəni insanlığa qarşı çox etibarlıyam. Yəni ki, mən onları heç vaxt, necə halda olsa, mən onları əzə bilmərəm. Lap onların pis işini də görürsəm, yəni nə hər bir məndə onlar əyər. Mən etibar eləmişəmsə, yəni ki, mən yəni ki, elə etibarsız ola bilmərəm onlara qarşı. Amma onlar elə deyirlər, mən neyini edəm, insanlar müxtəlifdir. Mən insanı yəni cəzalandırmağım odur ki, mənə pisliyi eləyən insanları Allah bilər, özü bilər, onların vicdanına tapşırıram. Yeganə mənim, sakitcə çəkilirəm. Təmiz o insanlardan uzaq dururam. Tamam, ən yaxşısı da budur, ümumiyyətlə susmaq, heç nə deməmək. Heç nə də danışmıram. Kiməsə də o adam haqqında danışmıram. Sözüm varsa da üzünə deyirəm. Demirəmsə də çəkilirəm kənara. Oca o insan özü başa düşür ki, mən uzaqlaşmışam. Bəli, uzaqlaşmışam. Yəni ki, elə bir hallar olur ki, uzaqlaşırsan da. Amma mən uzun müddət özümə gələ bilmirəm onda. O da mənə təsir edir. O da təsir edir, əlbəttə. Uzun müddət. Çünki illəri sərf eləmişsən ona. Mədnə xanım, yaman fikirə getdiniz. Mənə maraqlı gəlir. Aha, siz də olmuyor bilə. Mən xoşlayıram insanları dinləyim. Hətta görüş filan da olanda, iş barədə görüşdə olanda mən hər bir sözünü dinləyirəm. Və sonda bilirəm ki, xarakteristika nədir də bu insanın daxili. Mən deyəm, olub belə dostlarınız, inanmışsınız, yaxşılıq etmək istəmişsiniz. Mən ümumiyyətlə çox qüsurlu bir insanım. Mənim böyük qüsurlarım var. Mən tez bağışlayıram insanı. Elə bağışlayıram ürəkdən. Sonra belə yadıma düşmür ki, nəyə görə xətrinə incimişdim ondan. Axı, nəsə eləyib ki, bu dərəcədə incimişəm. Dəhşət bağışlayanım. Dəhşət yaxşılığa inananam. Amma bəzi son ildə bəzi olaylar oldu. Və baxır, o insan neynir də? Ola bilər elə bir şey edib ki, o sənin beynində elə həkk olunur ki, sən onu nə boğazdan yuxarı, nə də ümumiyyətlə bağışlaya bilmərsən. Yəni, elə bir insanlar olub həyatımda. Qaldı ki, çox gözəl vurğuladınız. Siz dediniz ki, elə insanlar var ki, özünü elə göstərir. Mənim həyatımda bu olur çox zaman. İnsana tez-tez nişanam, hədsiz tez. Tez bağlananam insana. İstər dost olsun, istər qohum olsun, istər yaxın olsun. İstər sevdiyim insan olsun və canımı vermək istəyir, fəda edərəm canımı ona. Amma bir xəyanəti qəbul eləmirəm, yalanı qəbul eləmirəm, yalan sözünü belə. Düzdür, mənim də həyatımda olub yalan danışmışam. Acı olsun, amma həqiqət olsun. Amma məcbur olmuşam o yalanı danışım ki, tutalım ki, sevdiyim insanı nələrdənsə qoruyum. O baxımdan mən o acı ağrını özüm üstümə almışam ki, onunla heç bölüşməyim o acı barədə. Qoy o kişi xeylağı biraz, xanımlar daha güclüdür, kişilər fiziki güclüdür, xanımlar isə ruhən onlardan güclüdür. Ona görə bəli, biz onlara gərək hər zaman
onları qoruyaq. Mən belə düşünürəm və bu mənim fikrimdir. Təbii ki, sevdiklərimizi, əzizlərimizi bəylər qat-qat qəlbcə bizdən incədilər. Bilirdinizmi bunu? Bilmirdim. Qat-qat incədilər. Fiziki onlar güclüdürlər. Mən baxam, indiki üzr istəyirəm bunu. Bəlkə də 5% kişilərdən kənara də çıxaq o kişilərin 5%-ı. 90% kişilərin qəlbi bu dəqiqə heç başa düşmək olmur ki, nədəndir. Yəni, nə mənada? İncə qadına... İncə bilirsiniz, yox, incə bilirsiniz nə demək? Dərbəsin, incəlik qadın. Həssas, yəni misal üçün, bax, gəlin statistikaya baxaq. İndi siz mənlə də gözəl, çünki jurnalistsiz hər şeylə maraqlanırsınız. Mən də psixologiyanı bildiyimə görə daha hər dəfə daha dərinin maraqlanıram ki, bilim niyə görə baş verir? Özünə qəst edənlər 90% kişilərdir. 10% xanımlar özünə, canına iradə zəifli deyil, yox, həssaslıq, baxın, qadın, qadın, inanın mənə, valla tam səmimi deyirəm, indi qadın olmağıma baxmayaraq, amma bu bir həqiqətdir, bir danım, biz bunu istəsə də, istəməsə də bu budur. Xanımlar, tutalım ki, dava eləsin, nə biləyim, əsəbləşsin evdə, ay, qışqırıb bağıracaqdı, so, kişi hər şey içinə atır, hətta evdə belə. Bizim problemimiz olanda, hər birimizin evində problem olur. Biz oturub başlayırıq, bunu necə elə, onu nə? Jinski xitrisi, nə bilim nə, hər şey vküləçət eləyirik ki, bunu belə eləyə, bunu xanım biçdiki, qadın, nə bilim, boşum, hər şey bunu belə, aha, bunu belə eləyərəm, bunu belə eləyə. Amma kişi evə gələrkən, problem olanda, kişilər o problemi çözür, yox. Çözülən və çözülə bilməyən problemlər var. Kişilərdə günahı olmayan bir problemlər var. İnanın. Kişilər deyəndə, mən atam, Allah rəhmət eləsin, o cür kişiləri qoyaq kənara da. Əgər mən bugünə gedir, mən onu eşitməmişdim ki, kişilər özləri etiraf edir. Bizim bugünkü gün kişilər gözümdən əksəriyyəti niyə düşür? Kişi deyir ki, bugünkü gün kişilər deyək ki, indi kişi var, kişi 41-45-də qırıldı. Yəni, bunu deyən, etiraf edən kişilərdir də. İndi gəlin, səmimi olaq da. Mən həqiqətən də reallığı səmi kişilər var. Yox, indi də. Cerahanım, mən biz razılaşmıram sizin sözünüzdən niyə görə? Onu belə deyək də, gülmək xatirinə. Olmaz, onda da demək olmaz. Ona da demək olmaz. Ümumiyyətlə, zarafata uyğun olmayan bir sözdür bu. O söz yaxşı söz deyil. Yaxşı söz deyil. Niyə, indi bizim Azərbaycanımızda çox qeyrətli, dəyərli, qəhrəman iki doğulanları var. Qəhrəmanlarımız var, bizim gözəl yazarlarımız var, bizim gözəl irədə gedib dünyaya tanıdan imanı çıyalar. Onu deyən özü üçün deyil onu, siz təsəvvür edin. Bəşşa düşürsünüz. Bəli, onu deyən adam, bir kişi var. Bax, o söz kişilər üçün, mən bunu demək yaralı yerimdir bu mənim. O kim deyə İdmançılarımız var, dünyada bizim bayrağımızı qaldıran gənclərimiz var, bizim yaxşı, sözün yaxşı mənasında hər yerdə sözünü deyən... İki dəşkənlərimiz var, elə zəhmət insanlar var, alnının təri ilə. Bəli, Samir, tək deməyək, evlad oğul var ki, bazarda oturub... Kartof satır, amma kişi dəyərlidir ki. Kişilərə aid deyil axı. Qadınlarla qadınların rəfiqəni, məsələn, sənə etibarsızlığı az olur. Ya qohumda, məsəl üçün. Bu mövzunu dəyişməyə başqa bir. O qədər yaxşılıq edirsən, istəyir qadınlar olsun da, indi mövzunu deyək. O qədər yaxşılıqlar edirsən, mənim ən yaralı yerim odur ki, insan insana təmənnasız lazımdır. Əgər... Təmənnalı şəkildə mən kiməsə lazımamsa, yəni Ceyran gələcək mənim bu işimi köməkli eləyəcək, o mənim ən yaralı yerimdir. Bəli. Bu baxımdan. Mövzumuz etibar, mövzunu çöz elədikcə, deyir, bu xəmir çox su aparacaq, hələ nələr ortalığa çıxacaq. Bu zovnadan mənim əzizim, canım, gözüm, xalam Nardi xanım da sizin hamınızı salamlayır. Biz də buradan salamlayırıq, daimi tamaşaçımdır o xalalığı, doğmalığı, əzizliyi qoyuram bir qırağa. Bütün günü baxır verilişimi, izləyir, öpürəm. Bax belə, bu mövzudan danışacaq əziz tamaşaçılarımız. Mədnə xanım, mən bəxsin telefonunuzda, Mədnə xanım telefonunda elə şeylər gördüm həqiqətən, elə səslərə qulaq astım verilişdən öncə. Dəhşətə gəldim, mən dəhşətə gəldim o səsləri eşidəndən sonra. Mən fikrimi tamamlamadım mövzuya aid. Tamam. Mövzuya aid,
çok özür istedim. Ola bilər indi bu diskussiyada olmalıdır. Ama valla ben deyirəm kişi olsaydım subay qalardım. Yani hanımlarda da az deyirdi. Boynumuza alaq. Bu da var. Yani bilirsiniz necə Samir. Bəzən elə satxınçılıq olur. Var etibarsızlıq. Var satxınçılıq. Və var bilirsiniz nədir o? Çirkinlik. Bilirsiniz, mən elə insanlar görürəm. Sevgilisini gətirir evinə, öz həyat yoldaşına, ona yemək hazırlatdırır. Və mən bilirəm ki, bu onun sevgilisidir. Vay, vay. Amma onun evinə gəlirdi, ay Allah. Mən bacımdır. Bacımdır. Bacı deyirlər. Deməli, kişi sevgilisini gətirir həyat yoldaşının yanına. Həyat yoldaşı da yazıq, nə bilsin, evdar xanımdır. Evdar xanımdır. İş yoldaşım deyənlər var, dostumun bacıdır deyənlər var, bacımdır deyənlər var və s. Biznes nəysə, yəni var. Yəni, bilirsiniz necə? Mən düşünürəm ki, belə marifləndirici söhbətlər biz etməliyik. Əgər ki, bizim əlimizə... Efir, əgər bizi dəvət edirlərsə, deməli, biz belə marifləndirici söhbətlər danışmalıq. Bax, belə şeylər... Samir, mənim bir rəfiqənin başına gəlib, bax o. Bəsim, niyə şaqlar? Bunu eşitməmişdim, valla, bunu da eşitdim. Sevgilisini evə gətirdin və yolda həyat yoldaşı... Valla, mən eşitməmişəm. Mən bilirsiniz, nə bir də eşitməm? Şoka düşürəm, mən bilirsiniz, nə bir də nəyə təəccüb edin? Sən bilirsiniz, necə olur bəzən? Deyir ki, bax, fikir verin, adi insanlara demirəm, elə show biznesdən danışıram. Elə insan var ki, deyir ki, o mənim dostumdur. Deyirəm, ay Allah, bunlar dünən sevgili idilər, axı bugün dostdurlar. Bunlar dünən mənə çox gülməli gəlir və mən bu çirkinliklərdən həqiqətən də qaçıram, istəmirəm. Çirkin insanlar, əzizlərim, mənim çevrəmdə olmasaz yaxşıdır və mən çox sevinirəm. Allah bizi elə yaradıb ki, biz heç, bax, keçən il çevrəndə kimlər var idi, Samir? Onlar hamı varmı yanında? Məxud mənim və sizlərin. Allah elə eləyir ki, onlar özləri ələnir gedir. Qovalamağa ehtiyac olmur belə. Yoxdur, bəli. Reklamların vaxtından keçmişik, reklamlardır efirimizdə. Reklamlardan sonra, bəli, Rəsmiyə xanıma sudan səhvdən gətirin. Səs yazmanı dinləyəcək canlı efirdə. Səs yazmanı. Just
Teşekkürler, teşekkürler, teşekkür. Hazır. Samir'in orada Instagram'ında falan. Bu mahnı onlar için geldi. Bəli, SMS'lere de bakaq görək. SMS'larımız itibarlı, itibarsız dostlardan, qohumlardan. Valla elə qohumlar var ki, onlardan elə itibarsızlık görürsən ki, dəhşətə gəlirsən. Və görüb deyirsən, bu necə ola bilər axı? Çünki deyirsən, o yatdı. Bəs axı, bu özümkidir. Bax, özümünküdür. Yaxşı, o eləyə bilər, o yaddı sənə. Axı, bu özümüzünküdür. Mən məsəl üçün, bir çox şeylər yaşadım və artıq şükürlər olsun, heç kimin yanında ağlayım, özümü məyus görsədim. Heç vaxt bunu eləmərəm, heç vaxt. Çünki... Yadlar demirəm, qohumlar arasında elə insanlar var ki, sənin bu şeyindən mən zaman zaman başa düşdüm ki, elə bir ki, onlara ləzzət eləyir. Ləzz alırlar. Bəli, həyat hər bir halda davam eləyir, hər bir halda həyat davam eləyir. Bizə köhnə olanlara təzə olacaq. Bəli, bizə köhnə olanda nə gözəl sizdir. Bəli. Sizə təzə olacaq. Hamı o şeyi yaşayacaq. Və insanın yaşamadığı bir şeylər yoxdur. Yoxdur bu həyatda. Sadəcə o insanın səbir deyilən bir şey var. Oranı biraz arxayın tut. Çünki bu zaman etmə bulma zamanıdır. Düzdür. Aa, gözəl bir söz var. Bulma dedim, yadıma düşdü. Valla, etmə bulma deyir zamanıdır. Deyir ki, insan biraz... elədiyini, elədiyi pisliyi bu dünyada bulmayınca ölməyəcək. Əlbəttə belədir. Gözəl sözdür. Gözəl sözdür. Mən xoş bilirdim, amma xoşum gəlir o cümlədən. Ona görə təkrarladım. Bu söz də xoşuma gəldi. Bizim üçün... Köhnə olanda onlar üçün təzə olacaq. Bəli, bax, o da maraqlı fikirdir. Qulağında bir sırğa kimi qalsın. İstifadə edin. Yəni, o insanı, o sözündən mən həmişə haradasa təsəllidir o insana. Ümumiyyətlə, həyat bu mirandır da. Nə eləyəcəksən? Yaxşı eləyəcəksən, yaxşı. Pis eləyəcəksən, pis. Kimə nə, məsəl üçün, arzulayırsansa da. Kimə nə arzulamışı, qoy o mənim olsun. O da yaxşı sözdür ki, Allah səni ürəyəvə görə versin. Ürəyəvə görə vermək nədir? Yəni, yaxşı ürəyin varsa, yaxşı verəcək. Pis ürəyində varsa, pis verəcək də. Bəli. Nəni, bunlar hələ belə sözdür. Demək ki, belədir də, əziz tamaşaçılarımız... adam yaddan biraz incimir, deyilsən, yaddır, ola bilsin, qınamırsan da. Çünki qanı qanından deyil. Sən də qəlbdən incəsən, axı, Samir. Yəni, adam küssə də, incisə də, yəni, biraz bir var. Amma qohumdan görəndə bunu, eşidəndə biləndə ki, bəli, bu şeylər baş verir və deyirsən ki, dəhşət. Qısadəcə qıraqdan dayanıb, gülüb baxırsan ki, deməli, bunlar da baş verirdi. Bunlar da olmalıymış. Yaxşıdır bu məsələlərin olmağı. Belə də Allah-u Teala qurban olum. Bir şey gördük ki. Mən o qədər narahat insanam, Ceyran xanım. Yanımda bir insan xəstələnməsin. Yanımda bir insan deməsin, filan problemim var. Yaxınların, məsələn. Adi o günləri evə getmişəm. Biraz, məsələ, yeməyimi qarışdırmışdım. O ilə tamaşaçılar da deyim, yeməsinlər. Götmüşdüm kartof yumurta ilə yemiş-yemişdim. Halım belə pis günə düşmüşdüm. Nəsə, bilmirdim, yerin altındayam, üstündəyim, ölürdüm. Bilirsən, niyə? Yumurtada ağır yeməkdir. Yox, yemiş də. Ümumiyyətlə, yemişi yumurtadan bir neçə, 3-4-5 saat sonra yeməlisən də. Sən onu qatır. Mən neçə dəfə sınamışam, yemiş yeyirəm yeməklərlə. Mənim halım çox xarab olur. Yemiş ümumiyyətlə çox xeyirlidir. Amma ağır. Məni ümumiyyətlə həmişə çağırırlar belə verilişlərə gözəlliyinə. Səhər ac qarnına.
Yemiş çok güzeldi Samir. Seher aç karnına ye. O senin zavtrukundu. Bəli. Bəli. Sen çok şirindi, ağır da. Neyse sözüm onda deyir. Bir iki dana, bir iki bir şeyler baş verdi o hastalığın müddətdə. Elə bildim ki, babayla mənə belə sirkələdilər. Ki ayıl. Həqiqətən nadir mi ayıldı? Bəlkə bu bir imtihanıydı. Yani bir saatin, iki saatin içinde mesele həll olundu əslində. Ama dedim ki, bəlkə bu bir imtihanıydı həqiqətən. Yani çok şeyler yaşadım o bir saatin içinde. Fikirler beynimden geldi, getdi. Elə bildim ki, nə bilmi, bir başka imtihan verdim iki saatin içinde. Həddindən artıq da insan şey olmamalı, biraz soyuqqan olmalısan. Hamıyağı, mən də ola bilmirəm. Kimsə deyir ki, üzr istəyirəm, bir mərasimə gedirsən də, Allah xeyir iş qismət etsin. Deyir ki, gəlir, hamı öz dərdini ağlayır. Mən deyirəm ki, mənim atam da sağ idi, anam da, qardaşım da, nənəm də, babam da. Mən kiminsə hüzrünə gedirdim, o qədər ağlayırdım. İnsanın o halını yaşayırdım da mən. Ancaq ki, indi onu hər adam başa düşə bilməz də. Məsələn, bizdə bir qız vardı, heç vaxt ağlamırdıq, deyirdi ki, Gülşat, niyə ağlamırsın? Deyirdi ki, ölüb ki, ağlayım. Hələ mənə bu söz bugünəcən çatmayıb ki, insan kiminsə gedir. Mən adicə efirdən bir şeyə baxanda, məsələn, mən Müslüm Maqamayev rəhmətə gedəndə, mən evdə dayanıb ağlayanda, mənim oğlum mənə deyir ki, mama, o səni tanıyırdı ki, sən onu ağlayırsan. Deyirəm, ay, dəli, bu boyda bizim... Necə deyim, sərvətimiz gedibdir. Sərvətimiz gedibdir, bizim dahimiz gedibdir. Sən nədər bu cür bizim dünyanı tanıdan insan gedibdir. Sən nədər bunu ağlamaya bilərsən. Yəni, adi himnimiz çalınır, valla mən onu ağlayıram. Bəli. Mən belə bir insanım da. Yəni, bu insanlarda həssaslıq, bunu kimsə... mən həkimə dedim belə bir dərman ki, məni malicə elə ki, mən ağlamayım. Dedi ki, o ruhunuzda olan həssaslıq. Mümkün deyil o. Düzdür, mən hər zaman rus dilində onu eşidirəm. Deyir, если женщина плачет, lap kişiyə də aid o. Значит, не все потеряно. Yəni, ürəyində hansısa saf duyğular var ki, o kövrəlir. Ürək yanmasa gözdən yad çıxmaz. Bəli. Ürək yanmasa gözdən yad çıxmaz, Rəsmiyyə xanım. Düzdür mü? Bəyək biz orada klipə baxardıq. Baxdım ki, Rəsmiyyə xanım bıldır bıldır gözündən yaş gedir. Mən də ona baxmışdım da. Çox gördüm həssasdır. Səvr eləyin ki, hələ Rəhman mənə balaca bir atırqa göndərmişdi ondan da. O qədər ağladım ki, deyir ki, özünlə oynamısan, deyir, özün də ağlayırsın. Özün də ağlayırsın, bəli. Əziz Qubalılar, mən ayın 24-də biz gəlirik Qubaya, Quba rayonuna. Bizim bir orada çəkilişimiz olacaq, Rəsmiyyə xanım da mənləndi. Böyük bir komanda gəlirik, Qubanın Tülər kəndində olacaq, Dağ kəndidir. Mən olmuşam o kənddə bir dəfə, bir uzun illər öncə. Amma mən buradan Cavad qardaşımı salamlayırıq, onların evlərində, onların ocaqlarında olacaq. Və Qubanın Tülər kəndi. Nəsə deyir operator? Deyir, əzbərləmişəm. Elə deyirsən? Hə, Nərman. Bir gün də gedərik sizə. Nərmanı da bilirsiniz də, İbad kişi atasıma salıda yumurta zavodu açıb. Kənd yumurtalarının içinə baxır. Taparız qəf bizi. Və məni izləyən izləyicilərimiz arasında, mən demək olar ki, uşaqlıqda tanıdığım, bir qardaşımız var, 29-33 nömrəsindən izləyirlər bizi, baxırlar. Şahmalı qardaşımız, mən buradan salamlayıram. Ailəli desə, bütün ailə üzvlərinin bağlarını da salamlayıram. Allah var eləsin. Belə, bizim rejissorlarımız nə yaddan çıxarsalar da, yeməyi, içməyi, deməyi, gülməyi, nə yaddan çıxartmırlar? Reklamları. Sözünüzün arasında reklamlar dursun. Sözünüzü reklamlarla kəsək. Olmasın, olmasın. Reklamlar. Davam edirik, əziz tamaşaçılarımız, çox qısa bir reklam aramız oldu. Reklamlardan sonra təbii ki, mən söyləmək məcburiyyətindəyim ki, proqramımızın sponsoru Ulduz 11-15 ayıq sürücü daxildir bu xidmətə. O cümlədən xanım sürücülər. Məndə xanım, harası getmək istəyirsinizsə, çox ucuz, çox sərfəli, ən ucuz qiymətə Azərbaycanımızın bütün regionlarına Ulduz 11-15 taksiləri ilə gedin.
Demək olar ki, marşrut düzdür, siz avtomobiliniz var, maşınınız var, amma... Amma bəzən istəyirsən axı sən... Bəli, adam istəyir sürücü ki... Sürücü aparsın, sən də istirahat edəsən. Sürücü ilə gedəsən və demək olar ki, marşrut qiymətini aparırlar rayonlara, ondan sonra... Ulduz 11-15, bütün regionlara. Həftənin 7 günü 24 saatı xidmətinizdədir. Ayıq sürücüləri gəlib 5 manata olduqları yerdən aparıb mənzil başına çatdırırlar. Sonra tutaq ki, iş bəylərimizə aiddir bu. Xanımlarınızı, ailə üzvlərinizi, bağlarınızı arasa göndərmək istəyirsinizsə, adam biraz ürəyində qaraqal görsün də kim gələcək, cavan sürücü gələcək, qoca sürücü gələcək, təcrübəli, təcrübəsiz. Bu şeylər biraz adam narahat edir. Amma burada bütün sürücülər əvvəla təcrübəlidir, standartlara uyğun təlimatlandırılmış sürücülərdir. Amma xanım sürücülər də var. Yəni çağıranda siz Ulduz 11-15-ə yığanda deyirsiniz ki, bizə xanım sürücü göndərin. Ulduz 11-15, təşəkkürlər. Evlərinizin divarlarında sirkplasterin maya divar örtüklərindən olsun. Tərkibi 99% barama ipəyinin lifləridir. Baxın, yəni bir paketdə 4 kvadrat yarım divarı əhatə eləyəcək burada material var. Baxın, yəni bu tamam ipəkdir. Tamam ipək. Bu üçün studiyalarda qəşəkdir. Yəni bizim studiyamızın divarları bundan hal-hazırda. Yataq otağı, qonaq otağı, bütün otaqlarınıza hər rəngi var. Bütün rəng çararlarında siz sirkplasterin bu məhsullarından alıb istifadə edə bilərsiniz. Və bunun hazırlanması nə cürdür? 6 litre su ilə qatışdırılır, 9-11 saat saxlanılır, ondan sonra bu qaydada divarlara vurulur. Divarlarımızdan görürsünüz, kiminki evi rütubətlidir, nəm çəkir, yəni bu məsələyə bir məna olaraq son qoyuruq. Telefon nömrələrinə təqdim edək, qurban zəhmət olmasa sirkplasterin. Artıq nömrələrimizi yığışdıraq, çünki yekunlaşacaq. Bax, sirkplasterdən sifariş verin, 4 kvadrat yarım. Yeri əhatə eləyir bir paket, 6 litre su ilə qatışdırılır, 8-9 saat saxlanılır, sonra orada şişir. Başqa paketlərə yığıb gözləyirsən, şişir, ondan sonra şişənləri vurursunuz, bax, belə divara. 10 il zəmanət verir sizə sirkplaster, amma alanda bütün aboy satılan yerlərdən soruşun, bax, bu şiriflərlə olsun, paket bu rəngdə olsun. Bazarda dələduzlar var, sizə saxta mal eşitmişik ki, satırlar, o da çox keyfiyyətsiz bir şeydir. Rekordun həm dadlı, həm ləzzətli, həm də hədiyəli günəbaxan tumları, rekordun duzlu, şirəli, qarğudalı çubuqları, tərkibində tərtərin südü, qatığı, yumurtası, yağı olan gözəl məktəbli kökələri və tərtərdə yetişdirilən meyvələrdən hazırlanmış təbii meyvə şirələri, rekord məhsullarını bütün supermarketlərdən soruşun. Təşəkkür edirik. Və evinizi bəzəyə biləcək pərdələr, türlər ancaq Gold Cotton Brilliant Pərdə Tül Mərkəzindədir. O ünvana gedirsiniz, 6-cı mikrorayon Heydər Əliyev Parkı ilə üzbəyüz. Çox münasib qiymətlərlə, hal-hazırda da indirimlər var Brilliant Pərdə Tül Mərkəzində. Siz oradan istədiyiniz pərdələri, türləri, hətta aksesuarları münasib cibinizə uyğun qiymətlərlə alıb evinizin pəncərəsini asa bilərsiniz. Mən sonda qeymimə görə təşəkkürümü bildirəcəm. Zozan kişi qeymlərlə 050-055-302-17-17 əlaqə telefonlarıdır. Buyurun, bəylərimiz, Zozana gedin, oradan geyinin, oradan gecinin. Ceylan xanım deyir ki, sənin Miri ustadan başqa hamısı yalandır. Mirinin əli sənin saçına dəyəndə tamam başqa məsələdir. Miri ustaya təşəkkür edirəm, o da karizmada çalışır. Mas hazır, qurtuluş 93, yaşayış kompleksi. Əməkdaşlarımıza, Rasimə, Pultda, Nərmana, Səstə, Yaquba, o cümlədən efir rejissorlarımız Amamit Qurban, operatorlarımız Müşviq və İlkin, bəs Müşviq da var, İlkinə də təşəkkür edirəm. Bu qədər, təşəkkür edirəm. Hər bir halda hava sizin üçün xoş olsun. O pis insanları, nəinki əhatəvizdən, çevrəvizdən, telefonumuzdan belə adların silib hamısını atırsınız bloka. Həyatınızı gözəl yaşayırsınız. Atmışsınız. Hamısı qara siyahdadır. Həyat davam eləyir. Sabah görüşmək ümidi ilə sonda Mədinədən gələcək. Həyat davam edir. Və əziz tamaşaçılar, bugün axşam nəğməli dünyamız var. Tamaşaçı qismində iştirak etmək istəyənlər 7-nin yarısı gəlin. 19:30-da Dünya TV-yə. Aşıq Zülfiyə, oğlu Babək, Eldar Ələkbərov, yəni 18:30-da hamınızı gözləyirik. Axşam saat 19:00-da efirimizdir. Aşıq Zülfiyə, oğlu Babək və Eldar Ələkbərov. Axşam qonağımızdır, özür dilərim.
gün ya yine değil. Ama biz ayrıldık. Let's go. Güneş altında parlayan benden. Sebebi nedir soruşma menden. Gözlerini sen çekirsen her den. Oyan, oyan. Ayrılsak da, ayrılsak da. Yeah.